Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Sevgili kardeşler, en birinci Allah Teala'nın nimetlerine şükürler olsun. Allah Teala daima bizi emniyet içerisinde eylesin. Ve Allah Teala ülkemizi hayır içerisinde eylesin. Emniyetlik içerisinde eylesin ve ülke başımızı korusun. Ve hemçinin Allah Teala kardeşimizin kestiği hakiki kabul etsin. Evladın hem onun için hem de Muhammed sallallahu aleyhi ve sellem'in ümmeti için hayırlı etsin. Sonra bilirsiniz ki bizim sahabelerimiz, yani Resulullah sallallahu aleyhi ve sellem'in sahabeleri daha doğrusu, ve onlar hemşe üstündüler. Ve onlar hemşe hayırlıydılar. Ve onlar hemşe ilm ehlinden de, alimlerden de, tabiinlerden de ve onlardan soran gelenler ve sona kimi hemşe onlar üstündüler. Ve elbette ki onlar Resulullah sallallahu aleyhi ve sellem onlar hakkında danışmış ve Kur'an onlar hakkında danışmış ve onların hayırlı olmasını ve Allah onlardan razı olmasını buyurmuştu. Ve Rabbuka yahluku ma yasha ve yahtar ma kana lahumul khiyara. Allah Teala istediğini yaradır, istediğin seçir. Ve onların deyir, seçmesi yoktur. Yani Allah Teala peygamber seçti. Ve Allah Teala sahabelerin en hayırlı insanlar olan sahabeleri seçti. Ve onlar elbette ki hayırlı insanlar idi. Ve onlar, bütün alimlerimiz onlara qayıtır. Ve bütün ilm ehli onlardan ilm alır. Ve onlardan numunu götürür, ahlak götürür. Ve onlar elbette ki Allah Teala'nın razı kaldığı kullardır. لَقَدْ رَضِيَ اللّٰهُ عَنِ الْمُؤْمِن۪ينَ اِذْ يُبَايِعُونَكَ تَحْتَ الشَّجَرَةِ. Allah Teala deyir, sana ağacın altında beyat eleyen müminlerden razı kaldı. Onlar kimler idi? Onlar sahabeler idi. Onlar ensarlar idi. Onlar muhacirler idi. Bilirsiniz ki, Peygamber sallallahu aleyhi ve sellem'i terk eleyen de onun kavmi, onun yakınları ve onun sahabeleri, yani ensarlar ona kömek etti. Ve onlar öz canlarıyla, öz mallarıyla Peygamber sallallahu aleyhi ve selleme yardımcı oldu. Ve onlar bu dinin davetinde hayırlı insanlar olarak önde getirdiler. Ve hemçinin kim hayır isteyirse, elbette ki onlara mütləq qayıtmalıdır. Ve Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, Hakimu hadihi l-umma Ebu Darda. Ve ümumiyyətlə İbni Ömer radiyallahu anhuma da deyirdi ki, bu iki sahabədən, bu aqil iki sahabədən götürün. Dedilər, kimdir onlar ki, aqil sahabə, aqil insan? Dedi ki, Muaz radiyallahu anhu və Ebu Darda. Muaz halal və haramı bilər və əlməliyərdi. Ebu Darda isə neyliyirdi? Hikmətlə, öz hikmətlə daha ağırlı məsləhətlər və nəsihətlər verərdi. Və həmçini Rasulullah sallallahu aleyhi ve sellem Uhud döyüşündə onu təriflədi ki, qəhrəman kimi, bir döyüşçü kimi, ki nə cür vuruşub orada. Və Əbu Darda radiyallahu anhu Dəməşqdə dünyasını deyişib Osman radiyallahu anhunun xilafəti dövründə. Və Əbu Dardanın gözəl nəsihətləri var. Onlar cəmiyyətin islah olunması üçün və gözəl sözləri var. Onlardan bir neçəsini xatırlayacaq. Əbu Darda radiyallahu anhu deyir ki, Utlubul ilmə fə in acistum فَأَحَبُّ أَهْلَهُ فَاِنْ لَمْ تُحِبُّوهُمْ فَلَا تُبْغِضُوهُمْ. İlim tələb eləyin. Elbəttə ki, şeyhimiz danışdı ilmin fəzilətindən və onun yani, nə qədər üstün bir dərəcə olmasından bizim dinimiz, bizim Quranımız bunu bizə əmr eləyir. Və Əbu Darda radiyallahu anhu nədir? İlim tələb eləyin. Yəni, insanı zülmətdən nura çıxardan, insanı Allaha yaxınlaşdıran, insanı gözəl əxlaq sahibi eləyən əlbəttə ki, elmdir. Və əgər deyir, buna aciz olsanız,
Ne mənada? Yani bütün elbette ki insanlar hamısı elm tələb eləyə bilməz. Yani bəziləri qadir ola bilməz, bəziləri məsələn o dərəcəni götürə bilməz. Və deyir, onda deyir, onları sevin. Yani elm əhlini sevin. Çünki sevin nə mənada deyir? Görün hikmətli sözlər. Yani onlarla bir yerdə olun. Onlardan olaraq qulaq asın. Yani onların verdiyi tövsiyələri əməlliyin ki, xeyrə çatasın. Əgər deyir, onu da bacarmırsansa, ola bilər ki, məsələn, nəsə bu da xoşuna gəlmirsə, onda deyir, onlara kin bəsləməyin. Çünki onlara kin bəsləmək nədir? Onların gözdən düşməsi şəriətin gözdən düşməsidir. Onların gözdən düşməsi, yəni sən onları haqqında danışırsan və sən onu gözdən salanda artıq insanlar başlı-başına qalır və insanlar haqdan, doğruluqdan, düzgünlükdən nədir? Uzağa düşür. Və əlbəttə ki, bilirsiniz ki, Allah Taala Qur'an-ı Kerimdə buyurur. Və qul Rabbi zidni ilmə. Yəni elmin fəziləti görür nə qədər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bircə onu, yəni deyir ki, ey Rəbbim mənim elmimi artır. Yəni artırılan bir şeyin bir dənə nəyi dedi Allah Taala, yəni tələb elə peyğəmbərinə, yəni elmi. Yəni elm nə qədər fəzilətlidir. Yərfa'illahu allazina amanu minkum vallazina utul ilmə dərəcat. Allah Taala sizdən iman gətirib elm verilənlərin adı dərəcələrini qaldırar. Və əlbəttə ki, alimlərimiz üstündür. Alimlərimiz xeyir içərisindədir. Və ona görə də bunlara nədir? Deməli, elm tələb etmək lazımdır. Yəni bu dərəcəni qazanmaq üçün. Əgər sən o dərəcəni qazana bilmirsənsə, müəyyən səbəblərdən nədir? Onları sevməlisən. Və sevmək sənin üçün xeyirdir. Sevmək nə mənada gedir? Dedi ki, onlara qulaq asmalısan, onlarla bir yerdə yəni yoldaşlıq eləməlisən ki, onlardan nədir? Faydalanasan. Və əlbəttə ki, وَالْمُؤْمِنُونَ وَالْمُؤْمِنَاتُ بَعْضُهُمْ أَوْلِيَاءُ بَعْضٍ Həqiqətən də mömin kişilər və mömin qadınlar bir-birlərinin nədir? Dostlarıdır. Nə mənada? O mənada ki, onlar bir-birinə həmişə yardımcı olarlar, onlar həmişə bir-birinə xeyir istəyərlər, onlar həmişə bir-birinə nəyərlər? Yardım eləyərlər, kömək eləyərlər. Və ona görə də bu, deməli, əgər sən elm əhlini sevməzsənsə və ona nifrət eləyərsənsə, onda nədir? Çox bir şeyin itirməsinə səbəb olar, fəsadın yayılmasına səbəb olar. Özünüz də görürsünüz ki, həqiqətən də harada ki alimləri sevilir, harada ki alimlərin nəsihətinə qulaq asılır, harada ki alimlər fətva verir, orada həmişə xeyr olur. Harada ki nadanlar çıxır, cahillər çıxır, fətva verirlər. Mən hədis-i şərifdə nə fədi? Allah-u Teala elmi alimlərin qəlbindən almaz. Allah-u Teala elmi alimlərin ölümü nə alar? Və yer üzərində alim qalmaz və cahillər qabağa çıxar, elmsiz fətva verərlər, özləri də zəlalətə gedər, başqalarını da zəlalətə apararlar. Və gördüyünüz kimi nədir? İnsan elmdən uzaqlaşanda, elm tələb etməkdən uzaqlaşanda, elm əhlindən uzaqlaşanda nə cür fəsadlara uğrayır və bunun şahidi də oluruq bugün. Və Əbu Darda radiyallahu anhun da bu gözəl nəsihəti həqiqətən də ümməti islah eləyən, ümməti doğru yola, doğru əxlaqa dəvət eləyən bir sahabə idi. Və həmçinin ikinci bir faydalı nəsihətlərindən birisi, deyir, mən sizə xeyri əmr eləyirəm. Amma deyir, mən sizə dediyim hər bir şeyi özüm eləmirəm. Və sizə dəvət elədiyimə görə Allahdan əcrini istəyirəm. Təsəvvür nə deyir? Yəni, mən sizə hamısını, yəni Rasulullah sallallahu aleyhi ve sellemlə gəlib hamısını çatdırıram. Ancaq, yəni mən özüm, elə şeylər var ki, müstəhəb əməllər, bütün yəni ki, insanın vaxtı var, məsələn, ola bilir ki, neyisə tərk edir. Ancaq, nədir, mən bunları, yəni sizə dediklərimi ola bilər ki, demişəm, mən onu əməlləmədim. Yəni, burada o demək deyil ki, elm əhli, birincisi biz qaydırıq nəyə, yəni elm əhli də, nədir, məsum deyirlər. Bəzi təriqətdə bəziləri var ki, onlar məsumdur deyirlər, şeyxləri, yəni məsum deyirlər. Onlar da insanlar kimi, nədir, xata eləyə bilərlər, səhv eləyə bilərlər. Və biz bunu bilirik. Və burada bir dənə də məsələni deyim ki, o bənziləri var ki, insanları aldatmaq üçün, o hizbitlər, cəlikinlər, onlar məsələn bundan istifadə eləyir. Deyir, insan xəta eləyə bilər. Əlbəttə, biz xətanı başa çıxırıq. İnsan xəta eləyə bilər. Və həmin məsələdə də sən, onun bayaq dediyimiz kimi, xətasını yaymalı deyirsən. Elm əhli də xəta eləyə bilər, elm əhli də günah eləyə bilər. Yəni, məsum deyirlər axı. Və nədir? Ona görə də, nədir ki, mən sizə deyirəm, nə varsa çatdırıram. Ancaq ola bilir ki, bəzi şeylər, yəni əlbəttə ki, bunlar haramlar deyil, məsələn, mən haram eləyirəm,
və yaxud da nəsə eləyirəm, o mənada deyil. Sadəcə bəzi şeylər var ki, ola bilər görərsən, mən dedim, o eləmədim, müstəhəb əmə, məsələn, hansısa. Bu, o demək deyil ki, yəni ki, o tərk eləyib. Sadəcə insandır, insan övladıdır. Yəni, bəzi müstəhəbbətlər var ki, məsələn, həmin vaxt eləmir, sonra eləyir, gücü çatanda eləyir, məsələn, bəzi şeylər var. Əlbəttə ki, vaciblərdən yetmir burada söhbət. Yəni, əhlüsünnənin gözəlliyi ondadır ki, onlar hər bir şeyi açıq şəkildə gözəl çatdırırlar. Yəni, ola bilərsən, ondan görə bilərsən. Deyir, mən deyir, sizə hər şey deyirəm, ancaq elə şey var ki, mən onları yəni, dediklərimi hamısını, məsələn, eləməyə bilərəm. Yəni, müəyyən səbəbləri və deyir, mən deyir, bunu sizə çatdırmaqda nənirəm. Savab umuram Allahdan. Və bəzən olur ki, insanlar deyir, yox, mən o əmir bil məruf nəhiyə münkar eləyə bilmərəm. Çünki mən həmin günah eləyirəm. Eybi yox, sən tövbə elə, Allaha qayıt. Amma sən haqqı çatdırmaqdan geri dayanma. Bəzən olur şeytan gəlir ki, yox, sən məsələn bu günahı eləmirsən, sən daha demə heç kəsə heç nə. Əlbəttə günah eləmək olmaz. Xata eləmək olmaz. Çalışdıqca bunları eləməməlisən. Amma biz nə deyik, bəni Adəm əlbəttə ki, xata eləyəni və əlbəttə ki, bu səhvləri eləyə bilərik. Amma sən yenə də nədir? Dəvəti eləməlisən, haqqı çatdırmalısan. Allah və Rəsulunun buyurduğun ilmi nədir? Çatdırmalısan. Və nədir? İmam Malik də rahmetullahi aleyhi bu cür mü deyir ki, mən deyir, Darul Hicra, İmam-ı Darul Hicra, mən deyir sizə nəyi ki, əmir eləyirəm, yəni deyirəm, çatdırıram, o demək deyir ki, mən hamısında onları eləyirəm. Yəni, açıq aşkar deyir. Yəni, yenə dedik ki, bu hansı şeylər ki, məsələn, bu demək deyir ki, mən haram eləyirəm, onu eləyirəm, bu ağa tərk edirəm, yəni, namaz qılmağa tərk edirəm. Yox, sadəcə bəzi əməllər var ki, insan məsələn, onun vaxtı çatmadı, bir də görsən, eləmir məsələn, yəni o eləmir. Amma deyir, əgər mən deyir, eləmədiyiləmi sizə deməsəm, onda deyir, çox elmi sizə çatdırmamış olaram. Yəni, sizə az bir şey çatdıraram. Və ona görə də sən də məsələn, hansısa əməli eləməyə bilərsən. Bu, başa düşüləndir. Söhbət yoxdur ki, yəni söhbət nədən gedir, yəni də deyir, bəzi əməllər var ki, müstəhəbbətlərdir. Məsələn, deyək ki, sən 1-ci, 4-cü, 13, 14, 15 orucu tuta bilmirsən, gücün çatmır. 1-i 4-ü tuta bilirsən. Amma 13, 14, 15-i demə, çatdırma ki, qoy, sən eləmirsən, məsələn, gücün çatmır. Bədən məsələn, gücü çatmır. Məsələn, misal üçün deyirəm bunu. Amma nədir, onu çatdırma. Onda deyir, nədir, mən sizə nə deyib, deməsəydim, özümü eləmiyim. Onlar heç nə elmi çatdırmamış olardım. Yəni, sən nə eləməlisən, çatdırmalısan. Və nədir, açıq-aşkərdə, bu dərdə radiyallahu anhu və bunu nəyir, gözəl şəkildə çatdırır və deyir. Və həmçini, Əbu Dərdə radiyallahu anhu bir dəfə yoluna gedəndə görür ki, bir günah eləyəni nəyirlər? Söyürlər. Söyürlər və danlayırlar, söyürlər. Soruşur ki, nə olur? Niyə görə söyürsün? Danlayırsın? Deyir ki, bəs belə də günah eləyib, tədir. Və deyir ki, əgər qardaşınız dərin bir daraya, quyuya düşübsə, o nəyirdir? Söyərdir, döyərdir, yoxsa nəyirdir? Əlbəttə ki, kömək eləyərdir də. Deyir, onda da nəyirə? Nəyirin, kömək eləyin. Yəni, ona məsələn nəsiyyət verin. Yəni, əxlaq öyrədir ki, gözəl şəkildə, hər bir qardaş gözəl şəkildə nə eləməlidir, tərbiyə etməlidir. Amma yenə də deyirəm, bəzilə olur ki, bidət eləyir, xurafat eləyir, deyir, bunu gətirir nə ilə, deyir, qardaşın üstünü bağlı, bu cürmü sözlərlə onları üstünü bağlayır. Yəni, bu düzgün deyil. Bax, bunlar şeytanı fikirlərdir. Yəni, şeytan da gözəl göstərir, insana bəzi şeyləri elətdirir. Bidətləri elətdirirlər. Nədən xətaları elətdirirlər insanlara, günahları elətdirirlər, daha doğrusu. Və nə deyib, bu cürmü, yəni, halbuki biz özümüz onları etiraf edirik ki, insan məsum deyil, insan xəta eləyə bilər. Biz başa düşürük, görürük bunları və onlarla nədir, onların arxasında gizlənirlər. Bəzən olur ki, qardaşlığın arxasında gizlənirlər. Yomuş qardaşlıq olubdur, yomuş qardaşlıq pozublar. Yəni, qardaşlığı da biz bilirik. Əlhamdülillah, yəni ki, bunlar bunun arxasında nə edirlər? Gizlənirlər. Və həmçinin, sevimli qardaşlar, gördüyünüz kimi, Əbu Dərdə radiyallahu anhu gözəl nəsihətlər çatdırdı və əlbəttə ki, mən də bu sonda bununla tamamlamaq istəyərdim ki, Allah subhanahu teala Quran-ı Kerimdə buyurur ki, onlardan sonra bir tayfa gəldi. Onlar şəhvətləri uyub, namazı tərk elədilər. Və gördüyümüz kimi, yəni, ayətlər və hədislər dəlalət edir ki,
Mesela Peygamber sallallahu aleyhi ve sellem ki benden sonra çoklu fitneler göreceğiz. Yani bu onu delalet ediyor ki sonra gelenler ne diyor? Hemşe nadi pozullar. Sonra gelenler fesat öğretirler. Sonra gelenler. Ama bizde bu hasteler nadi evvelkiler ittiham ediyor. Yani evvelkiler ittiham elemek bu öldürdüğü sefti. Çünkü hususen de bizim vaxta bizden kabak hiç kes yok idi bu hakka davet ediyor. Ki biz neyse ifsad ediyor. Ama bizden sonra gelenler ne inediler? İnsanları başlarını xarab elediler. Fikirlerini xarab elediler. Minhajlarını xarab elediler. Əqidlerini xarab elediler. Onların içinde əhsuslar olsun ki, çoxsa elm tələbələrdir. Allah bizi korusun. Çünkü elmi layiqi şekilde almaq lazımdır. Birincisi ixlasdır. Allah için. Ve ondan sonra əməl eləmək lazımdır. Yani əməli tərk eləmək olmaz. Ve ayet-i şerifdə Allah Teala ne deyir? Deyir ki, möminlər ne deyirlər? Deyirlər, ey Rabbimiz, bizden evvelki kardeşlerimizi bağışla onları ve bizim kalbimizde onlara karşı kin kudurat eleme. Bizi de bağışla onlara rahmetle. Gördüğünüz kimi yani bizden evvelkilere ne eləməliyik biz? Hörmətle yanaşmalıyız. Hatta gördüğünüz kimi eğer xata eləyibsə veyahut da mesela hansısa bir günah eləyibsə gene de onlar için nədir? Xeyir yani istəmək. Onlara karşı nifrət, onlara karşı bu cür şeylerle olmaz. Kur'an bize ne dedi ki, onlar ne gelen müminler, müminler ne dediler? Onlar için dediler ki, bizi bağışla, onlara da bağışla, bizden belki kardeşlerimiz de ve bizim kalbimizde onlara karşı kin kudret edemez. Ve nedir? Bugün ancak nedir? Bu cür meselelerden istifade edip, hansı ki danıştım, qeydlədim bənzilərin ve onların altında gizlenerek, yani hakkı göstererek, batılı qəst eləyirlər və batılı yayırlar. Ona görə də inşallah biz də çalışmalıyıq ki, biz də alimlərimizlə bir yerdə olaq. Çünki onlarla olmaq xeyir gətirir. Çünki onlar Allahın dostlarıdır. Və Allah Taalanın yani, möminlə qullarıdır. Və həmçinin sahabələri gördünüz ki, Allah Taala onlardan razı qalıb. Və onlardan onların xeyirli olmasını ayətlər və hədislər deyir bizə və biz də ona görə nə etməliyik? Birinci başda onlardır və sonra onların yolunu gedən salih tələflərimizdir. Daim onlarla bir yerdə olmalıyıq, yoxsa biz də azarı və zəlalətə düşərik. Allah Taala istəyirəm ki, Allah Taala bizi eşidib bilənlərdən, əməl edənlərdən eləsin. Allah Taala həmişə bizi xeyir içində eləsin. Və Allah Taala ölkəmizi qorusun, düşmənlərimizi məhv eləsin. Allah Teala əskərlərimizi, hərbiçilərimizi qorusun və düşmənlərimizi onların qarşısında diz çöktürsün. Və Allah Teala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. İtkin düşənləri sağ salamat Allah Teala ailələrinə qaytarsın. Valideynlərə sabır versin. Allah Teala bütün bizim həmişə xeyir içərisində xeyir qapıları açsın, bütün qapıları açsın bizim üçün. Və Allah Teala qardaşımızın, övladının xeyirli eləsin, salihlərdən eləsin. Allah razı olsun. Salamu aleykum və rahmatullahi və bərəkatuhu.